edirəm sizlər, mən Xubazadə Elnur. Bugün bizi iki gözəl oyun gözləyir. Gözəl oyunun ilk oyunu Alfa Efsankənd oyunudur. Hər iki komandaya uğurlar arzulayıram. Qrupdan çıxmaq uğrunda vacib oyunlardan biridir hər iki komandada. Bu oyunu qalib gəlməyə çalışacaq. İnşallah bol qollu maraqlı oyun göstərər hər iki komanda bizə. Sağ ol. Tas top itirir. İcat ötüdür. Ülvi ötürməsi. Şükür yerdə qalır biraz topa. İlk təhlükəli hücum Efsankənd komandasından gəldi. Yakşin uzun ötürməsi. Coşquna gəlib çatmış. Şükür. Nazimə. Topa nəzarət Efsankənd komandasındadır. Efsankənd komandasının yenə qapıcı əziyyət çəkir. Anar qapıdadır. Nazim. İndi hücuma Nazim başlatdı. Peyman ötürür. Peyman. Ülvi topu çətinliklə saxladı və topu itirir. Uzun ötürmə gəlir. Qeydəyə qalınır ötürmə. Onlara kimi top gəlib çatır. Yenə hücumu Nazim başladacaq. Peymana. Gözəl orada ötürməsi. Şükür topu qəbul edə bilmir. Uzun ötürmə gəlir yenə İbrahimdən. Mərkəzdə Eltac. Soldan tək toxunuşu ötürmə alınmır. Coşqun topa çata bilmir. Peyman. Mərkəzə Nicat. Güzel ötürmə Ülviyə. Bəlkə meydanın özünə aid olmuş hissələrində rastlaşır Efsankənd komandası. Coşqun topu meydandan çıxardır. Ona ötürməsi istədiyi kimi alınmır. İndi Coşqundan gözəl ötürmə. Top gəlib Eltaca çatmır. Yenə Coşqun. Eltac. Eltac iki nəfərin arasından çıxa bilmir. Şükür mərkəzdə topu qəbul edir. Geriyə Nazim. Nazim bilmir nə edir. Amma top hələ Nazimdə qalır. Şöyle ötürmə mərkəzə Peymandan Şükür nə edəcək? Nicata baxır. Nicat. İçinə ötürmə vermişdi amma bir topa çata bilmir. Nazim qapı dirəyə imkan vermir. Bəxti gətirir Alfa komandasının. Bu nə səhvdir gəlir belə. Şükür! Şükür hesabı açır. Ötürməni verənsə rəqib komandanın oyunçusu Eltac. Belə səhvi bağışlamaz Efsankənd komandası. Ondan hələ ki pis başlayıb Alfa komandası. Topa nəzarət də Efsan komandasındaydı. Sağ ol. Topa çata bilmir Coşqun. Cat mərkəzdən Nazimə. Top ələdən Nicatda. İmkan vermir Eltac. Ötürməsi alınmır Şükürün. Top Alfa komandasında qalır. Sal top oyuna daxil edəcək. Hücumda çox ala bilmir Alfa komandası. Problemi odur. Coşqun 3 nəfərin arasından gözəl sıyrılır. Ülvi topu ələ keçirir. Nazim çəkir. Şükürə baxır. Şükürün qabağında 2 nəfər. Nicatı gözəl görür.
Nicat. Tülməsi istədi ki, malımı Nicatın. İkinciden zərbə ilə oyun bərpa olunacaq. Tülmə, geridə Peyman. Zərbəsi qapının üstdən tərk edir. Yenə bir qeyri-dəqiq uzun ötürmə İbrahimdən. Öz oyununu göstərə bilmir Alfa komandası hələ ki. Mərkəzdən Nicat. Tülməsinə coşqun imkan vermir. Peyman ülvi boşdur, ona da baxır. Amma Eltac imkan vermir. Daha doğrusu baxışın idi. Peyman gözəl çıxardır. Ötürmə də gözəl idi, amma şükür. Hücumunu tamamlaya bilmir. Yenə qeyri-dəqiq ötürmə. Alfa komandası çox qeyri-dəqiq oynuyor və ülvi. Şükürün elədiyini eləyir. Topu qapıya yollaya bilmir yaxın məsafədən. İbrahim'in uzun ötürməsi Umud oyuna daxil olur. Umud Alfa komandasının qol ümididir. Belə nə edəcək? Onlardan riskli hərəkətlər. Ötürməsi amma çox gözəl alınır. Şükür. Biraz ləng hərəkət elədi. Əksüstün yaxşı tamamlana bilmədi. Ötürməsi alınmış. Şükür topu ələ keçirir. Nazim. Hələ ki Efsan komandasının hücumunu Nazim qurur. Ümid. Umud. Sakir. Ötürməsi də gözəl alınır. Vissal topu qəbul eləyə bilmir. İndi zərbə qapı dirəyinə dəyən top meydanı tərk eləyir. Gözəl zərbə idi Eltacdan. Bəxti gətirdi Efsan komandasının. Bunun girməyi o komandasının oyununa təsir eləyir. Optirilir. Nəyi qaçırır Eltac? Böyük epizod. Qabağında da qapıcı olmayan biri. Bu epizodu əldən vermək olmaz. Umud yenə topu ələ keçirir. Gözəl qoşulub oyuna. Umud'a qarşı qayda pozuntusu. Sal topun gerisində. Uzun ötürmə çox uzun olur. Peyman. Ötürməsi. Şükür topu bırakır. Çata bilmir topa. Bu da qısa ötürməklə başlayır Alfa komandası. Gözəl ötürmə. Vissal coşqundan alınmır hücum amma Alfa komandasının. Onlardansa özünə layiq bir pas. Qabağını coşqun kəsir. Nazim! Gəlişinə möhtəşəm zərbə indirir Nazim. Aytam bugün çox gözəl oyun göstərir Nazim. Nazim! Ülvi top ələ keçirir. Zərbə qayıdır İbrahimdən. İkinci zərbəni vura bilmir. Mərkəzdə Umud topu itirir. Şükür bu dəfə İbrahim qoymasa da qayıdan zərbəni Nazim tamamlayır. Nazim! Özünün ikinci komandasının üçüncü qoluna imza atır.
Güzel ötürmə. Umut. Hesab arasındakı fərq 2-yə enir. 3-1 oldu hesab. Coşqundan gözəl ötürmə. Bu ötürməni gözəlliklə Umut tamamlayır. Demişdim Alfa komandasının gol ümididir Umut. Gözəl keçir. Nicat. Ay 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 Ülvi. Tamamlaya bilmir bu hücumu. Ötürməsi alınmır. Coşqun, gözəl keçir, amma topu meydanda saxlaya bilmir. Topu oyuna Peyman daxil edəcək. Nicat. Qapıcıya ehtiyac duymur. Sankan komandası bu oyunu onlara sərf eləyir. Peyman boşluğu, onu ötürür Peyman. Hesabı 4-1 eləyir. Ülvinin gözəl ötürməsindən sonra Peyman bu gözəl ötürməni gözəl qolla yekunlaşdırır. Hesab 4-1 olur. Coşqun yenə uzun ötürmə eləyir. Bir dəfə Peyman ələ keçirir topu. Nazim. Yenə hücumu Nazım qurur. Zərbə. Qalınmır. Çəkir. Gözəl zərbələri var. Ötürmə verir bu dəfə. Peyman. Geriyə anara. Oyunçun keçir. Ülviyə ötürür. Ülviyə topu çatmır. Şükürü görür. Boşlu Ülvi. Keçir, ötürməsini eləyir. İbrahim imkan vermir. Yenə top itirir Alfa komandası. Nicat. Sərbə blokdan geri qayıdır. Hakim zərbəsi qeydə alır. Coşqundan yenə sıyrıla bilmir. Qabağını bugün Coşqun kəsir. Nicat ikinci zərbə. İbrahim gözəl qurtarış eləyir. Top oyuna daxil edilmir. Top oyuna daxil edir. Peyman boşdur, onu da görür. Peyman geriyə qayıdır anara. Hücumu təzələyir Sankan komandası. Gözəl ötürmə yenə anardan gəlir. Boşluqdadır Şükür, amma ötürmə versə daha məsləhətli idi. Zərbə indirməyi seçir. O zərbəni vuran ayaq Şükürdə yoxdur. Nazim. Peymanla Nazim bir-birlərinə girir. Güzel ötürmə Ülviyə. Peyman. Topu bıraxır Nicata, amma Nicat da topu qəbul edə bilmir. Güzel çıxırlar müdafiədən. Yenə uzun ötürmə Umuda. Alınmır. Bəlkə uzun ötürmələr. Alınmır Alfa komandasında. Yenə bir uzun ötürmə, qaydı top. Nəyi vura bilmir Etac burada. Epizodu qaçırmazlar.
Mal həftənin qapısı seçiləcək az qalsın. Umut zərbəsi qapıya tuş gəlmir. Uzaq altılığa zərbə indirmişdi, amma istədi kimi alınmır zərbə. Nazim yenə gözə ötürmə. Nazim bugün şov göstərdi həqiqətən. Tələsmir. Salavarında ötürmələrlə hücuma çıxır. İndi Peyman gözəl ötürməkdir bu Ülviyə. Ülvi topa çata bilmir. Şükür, amma İbrahimin kurtarışı işə yaramır. Şükür hesabı 5-1 eləyir. Xankənd 5, Alfa 1. Intriqalı oyun gözləyirdim. Amma intriqanı qırır Xankənd. Umut gözəl keçir. Tülməsi istədi kimi alınmadı mıdır? Ayağına oturmur top. Komandanın kapitanı Şahlar oyuna daxil olur. Elə Şahların özündə top. Mərkəz Ülviyə. Nicat boşdur. Çəkir. Şükürə baxır. Şükür neyniyəcək? Mərkəzdə Nazim. İkinci möhtəşəm qoluna imza atır. Neynirsən sən Nazim? Üçün şov göstərir Nazim. Səhvsiz oynuyor. Hələ ki Nazimin dəqiq olmayan ötürməsi, dəqiq olmayan zərbəsi yoxdur bu oyunda. Möhtəşəm oyun göstərir həqiqətən. Sabah 6-1 eləyir. Şüzuma çıxır Sancan komandası. Şükür. İşini keçmək istəyir. Nazim. Zərbə indirmir, bu dəfə ötürmə verməyə çalışır, alınmır. İndi Vüsal. Vüsal. Burada imkan vermir ötürməyə burada. Umut gözəl qəbul edir topu. Umut da keçə bilmir Nazimi. Nazim gözəl ötürmə və avtogol. Bu golda da Nazim iştirak edir. Nazimin ötürməsindən sonra Vüsala dayan top. Hesabı 7-1 eləyir. Artıq demək olar ki oyun bitir ilk hissədən. Top elə keçirir. Zərbəsi qapı dirəyindən qayıdır. Çökür Alfa komandası. Ümidlər düşənir. Çox vacib idi onlar üçün. Grupdan çıxmaq üçün qalib gəlmələri lazım idi. İlvi paslaşması gözəl ötürmə Muraddan. Şükürün ötürməsi eyni gözəllikdə olmur. Top oyuna daxil edəcək. Şahlar zərbəsi qüvvətli alınmır. Qüvvətli zərbələr Şahların, amma bu alınmır. Yenə Şükür top oyuna daxil edəcək. Şahlar topu ilə Şahların özünə dəyərək meydana tərk edir. Şükürün ötürməsi alınmır. Azad Coşqundan qeydə götürmələr görmüşük biz. Evet. İnşallah.
Orada mərkəzə gözə ötürmə. Gözəl baş zərbəsini ötürmə verir Nazim. Yeniden Nazim. Ötürmə gözəl. Muradın ötürməsindən sonra Şükür. Hesabı 8-1 eləyir. Var. Yapıyor zərbə İbrahim. Gözəl zərbə və gözəl qurtarış izlədik. Ötürmə Murad. Hesab 9-1 olur. Ötürmələrin sahibi dəyişir. Daha Şükür ötürün Murad vurur. Var. Güzel zərbələri var. Gözəl alınmır. Travesdən düşüb. Zərbə. Az qalsın özünün ikinci qolunu vururdu Murad. Zərbəsi qeydə qalınır. Coşkun. Nazim'de. Ülvi Şükür boşluqdadır. Nazim'e geri qaytarır. Nazim Yubanın zərbə endirməyə. Türməsi də istədi kimi alınmır. Coşkun. Muradın kon vermir. Gözəl qoşulub Murad oyna. Ülvi ötürməsi alınmır. Ülvi bu gün yaxşı ötürmələr verə bilmir. Şükür. Geri qaytarır. Nazim. Boş qapıdan blok gəlir. İndi Umut. Ötürməsi möhtəşəmdir, amma Coşkun topla çata bilmir və əsəbləşir özünə. Şahlar, möhtəşəm bir ötürmə Şahlardan. Ülvi nə eləyəcək? Ülvi nə eləsin? İlk hissə yekunlaşır. İlk hissədə hesab 9-1'dir. İkinci hissədən görüşmək ümidi ilə. Və ikinci hissədən oyun davam edir. İlk hissədə hesab 9-1 olur. Bu oyunu çevirmək çox çətindir Alfa komandasının adına. Mərkəzdən Nicat, ötürməsi alınmış Şükürə. Coşkun. Keçidi gözə alınır, zərbə Balakərim imkan vermir. Nazim. Nicat topa çatır. Ay, zərbəsi qapıya gəlmir. Balakərim. Can vermir ötürməni keçməklə. Ülvi. Nicat. Nazim. Gözəl alanda gözəl paslaşır Ərəköy Sançay komandası. Və alınmır Balakərimin ötürməsi. Ona yeni qoşulub. Uzun ötürmə. Peymandan qayıdır. Ülvi. Ötürməsi keçmir. Coşkun gözəl keçir. Beni
Keçi götürməsi də məntiqli idi, amma Akşin topa çata bilmir. Sürət götürmək də Akşin üçün. Sağ. Götürməsi Akşin. Yenəcək kapitan. Götürməsi alınmır. Sədəli oyuna daxil olub Akşin. Şükür. Güzel paslaşırlar. Bilvi şükür və möhtəşəm bir gol. Amanda goluydu bu. Hesab 11 olur. Sabahsına şifək daha da böyüyəcək gedə. Topu bırakır, top oynar eləyir. Nazim. Tülməsi alınmır Nazimin. Akşin, şükür yerdən gəlir. Peyman top ələ keçirir. Vüsal, aləmdə bir-birinə. Eltac. Coşqun zərbəsi çöldən silkəliyir. Zat. Tülməsi. Peyman. Qüvvətli amma dəqiq olmayan bir zərbə idi. Ayımızın ötürməyinə oyunu başlayır. Şükür. Biraz yoğun görsənir. Tülmə də biraz sürətli idi açığı. Şimdi top oyuna daxil edəcək. Top hərəkətdə idi burada, amma kim səsini çıxartmır. İnşallah. Çox sərqəli oynayır həqiqətən bu ki. Nazim. Şükür ötürür. Adını bilmədiyim oyuncu. Geriyə Nazim. Alınmır ötürməsi Nazimin bu dəfə. Eltac topu qəbul edir. Geriyə Akşinə. Gerək yox, qabağa getmək lazımdır. Güzel keçilir zat. Sadiqli bir keçid idi bu. Geçelim. Şahlar. Topu yaxşı qəbul edə bilmir Şahlar. Coşqun topu itirir. Top elədə Coşqunda. Başını döndər rəqib oyuncusunun. Ötürməsi də göz alınır. Eltac nə edəcək? 3-2-yədir. Ötürməsi Akşin. Çox yubatdılar hücuma həqiqətən. Coşqun. Zərbəsi Şahlardan geri qayıdır. Sol. Nazim imkan vermir indi hücum. Nicat. Aksın keçə bilmir. İbrahim uzun ayaqları ilə imkan vermir topun qapıdan keçməsinə. Şükür.
Ötürmə, Eltac həvəssiz oynayır Alfa komandasının oyunçuları bu dəqiqələrdə. Nicat topu uzaqlaşdırır coşqunla. Bu dəfə neynəyəcək Eltac? Qapısını keçir. Top qapıdan uzaqlaşır. Sağ. Çox ləng hücum qurur Alfa komandası və ona görə də bir qolu var oyunda. Nicat top bitirir. Şükür. Axır topu oynayır, özü də daxil eləyir Nazim. Coşqun topu ələ keçirir. Səfərin aslında sürülə bilmir. Eltac indi gecişir zərbə vurmağa və qapı dirəyinə tuş gəlir top. Bakayım top oyuna daxil eləyəcək. Şükür. Samir sana bir dəfəlik çəkdik də. Soqqol! Soqqol gözəl tox Soqqol! Neynirsən Soqqol? Sərbə! Ay ay ay! Nəriman kimi budur. Şahlar! Can vermir topun müdafiədən keçməyinə. Vüsal. Alınmır şahlara. Zərbə idi bu. Bəli, zərbə idi bu, alınmır. Bunun Ağsaqqala. Nicat, gözəl zərbələri var. Blokdan qayıdır. Nazim. Hücumu yeniləyəcək Əfsankən komandası. Anar. Anar, sən qapıda yaxşısan. Bugün hücumları Nazim qurur. Öz effektini göstərir. Oca təcrübəli Nazim. Uzun ötürmə gələcək. Olur, amma bu ötürmə şahlardan keçməz. Eltacın tək toxunuşda ötürməsi Akşin topa çata bilmir. Daha cəld tərpənir burada Balakərim. Altı başlamaqda əziyyət çəkirlər. Sağ ol. Alfa komandasından bu oyunu gözləmirdim həqiqətən. Gözəl oyun gözləyirdim, amma alınmır. Saqqal. Şahlar. Nicat. Füsolu möhtəşəm keçir. Sürətlə irəliləyir. Ağsaqqalı görünür. Ağsaqqal topa çata bilmir. Təbii ki, biraz sürətli ötürməkdir bu. Anar. Məsəl Ağsaqqal. Yenidən Anar. Gözəl ötürmə gəlir. Anar. Sağ ol, bir dəfə Anar öz səhvini düzəldir və hücumu yeniləyir Anar. Anar. Ağsaqqal, nə oyun göstərsən bugün sən?
İstəmədən də Nazim Nicat ötürür. Gözəl ötürmə. Bu dəfə də Ağsaqqal topa çata bilmir. Həqiqətən Nəriman performansı göstərir Ağsaqqal. Qarabağın Nərimanı varsa, kəndin də Ağsaqqalı var. Top geri qayıdır. Avrupa komandası çox həvəssiz oynayır bu dəqiqələrdə. Bu dəfə keçə bilmir Vüsalı. Nicat. Anar. Akşin. Onarı qavalaya bilmir Akşin. Onarın nəzarətində meydanı tərk edir. Nazim. Ağsaqqal. Zərbəsinə blok gəlir. Şahlar yenə imkan vermir. İştivar olub müdafiədə. Evet. Köməyə gəlmir komanda yoldaşları. Gözəl toxunuş eləyir burada Murad. Evet. Zərbə alınmır. Hətta bərbad alınır. Yeni ilə Alfa komandasının oyunu kimi. Gözəl başlamışdı çempionat Alfa komandası. Gözəl sonlandıra bilmədi. Təbii ki, Sami'nin Alfa komandasından uzaqlaşdırılmağı, Kənanın uzaqlaşdırmağı buna böyük səbəbdir. Ona görə futbolda biraz səbirli olmaq lazımdır. Qəlbə səslər gəlir stadiondan bu dəqiqələrdə. İşlər özünü bitirib. Nicat. Ağsaqqal. Nicat və bu qolda Ağsaqqalın möhtəşəm ötürməsini qeyd etmək lazımdır. Hesab 11-1 olur, səhv eləmirəmsə. Ağsaqqal gözəl ötürür. Murad geriyə. Ürüdü Ağsaqqal. Daim imkan vermir. Anar. Çoxdan gözəl zərbələri var. Gözəl idi. Yaxın altılığını nişan almışdı. Alınmır. Top elə keçilir. Anar. Ağsaqqaldan mərkəzə Murada. Top gəl Ağsaqqala çıxır. Heç özü də gözləmirdi burada.
gözəl qəbul edir topu. 3 nəfər arasından. Sıyrıla bilir, ötürməsi də gözəl. Ağsaqqal, İlvi. Şoğlar. Dirəyinin yaxınlığından top meydana tərk edir. Orada keçir, şalar da keçir, top meydandadır. Zərbə çatışmır burada və zərbə 11-2 olur hesab. Dedi Şalar. Eltac. Onu gözəl reydlə zərbə indirsə də İbrahim imkan vermir. Allah'ın zərbəsinə blok gəlir. Çin. Bunlar qarşısında. Keçir. Bilməsi də gözəl alınır. Vüsal'ın zərbəsi və hesab 11-3 olur. Keçaylar Alfa komandası biraz. Sol. Zərbə və 11-4. İndirir topu Murat'a. Onların zərbəsi geri qayıdır blokdan. Şalar Ağsaqqal. İkinci golunu burada komandasının. Top geri qayıdır. Şaların zərbəsinə yenə blok gətirir. Şalan bəxti gətirmir. Yenə Şalar bu dəfə də zərbə dəqiq alınmır. Ötürmə. Aman imkan vermir. Onların zərbəsinə blok gəlir.
Xətalar alınmır və oyunda bu hesabla bitir. Gələn görüşdən görüşmək ümidi ilə.